Bir qədər sonra gələcək üçün bacarıqlar, gələcək üçün birgə adlı hesabat tədbiri keçiriləcək. Hesabat tədbirində Təhsil Naziri Emin Əmrullayev, Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev və digər ictimaiyyət nümayəndələrinin iştirakı gözlənilir. Tədbirdə çıxış edən Təhsil Naziri Emin Əmrullayev qeyd edib ki, layihəyə ilki mərhələdə 4 universitet, mentor kimi isə 48 müəllim qoşulub. Gələcək üçün bacarıqlar layihəsinə bugündən daha 9 ailə təhsil müəssisəsi qoşulub. Nazir bildirib ki, 2021-ci ilin aprel ayından həyata keçirilən Gələcək üçün bacarıqlar layihəsinin məqsədi innovasiya sayəsində kadr potensialının artırılması, təhsildə innovasiya fəaliyyətinin dəstəklənməsi, innovativ ideyaların inkişaf etdirmək üçün təhsil prosesində tələbələrə dəstək göstərilməsi. Gələcəyin necə olmasından asılı olmayaraq, gələcək üçün bacarıqların da kökündə fundamental biliklər, bacarıqlar həmişə qalacaq. Yəni biz gələcək üçün yeni bacarıqlarla yanaşıb, mən bir mənalı istərdim onu vurguluyum ki, fundamental elm sahələri, fundamental bacarıqlar olduqca vacibdir və bizdə səhv və yanlış fikir formalaşmamalıdır ki, artıq yeni dövrün yeni, belə deyək, tələbləri nisbətən daha sadə, daha bəsitdir. Qətiyyən məncə belə deyil. Sonra Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev çıxış edib. 200-ə yaxın gənc azərbaycanlılar var, hansı ki onlar bugün dünyanın ən məşhur və uğurlu texnoloji şirkətlərində çalışırlar. O şəxslər Amerikada və Avropada bizim yaşayan 200-ə yaxın gənc azərbaycanlılar var, hansı ki onlar bugün dünyanın ən məşhur və uğurlu texnoloji şirkətlərində çalışırlar. O şəxslər və yaxud da vaxtilə startapçı olublar, artıq öz uğurlu biznesini qurublar. O şəxslərdən ibarət onların bir tex diaspora formalaşdırdıq, hansı ki onlar bizim buradakı startapçılarımıza müxtəlif mentor dəstəyi və digər məsləhət xidmətləri göstərməyə dəstək olsunlar. Tədbirdə gələcək üçün bacarıqlar layihəsi, mentorluq və TUSİ-2C inkubasiya proqramları barədə hesabat təqdim olunub. Təhsildə innovasiya fəaliyyətinin təşkili, tələbə və müəllimlərin bilik və bacarıqlarının artırılması və digər istiqamətlərdə fikirlər səsləndirilib, layihə çərçivəsində həyata keçirilən və yeni başlayacaq işlər barədə məlumat verilib. Bundan sonraki mərhələmiz həmin müəllimlərin universitetlərində tələbələrlə birgə inkubasiya proqramlarının üzərində işidir. Çox maraqlı, çox interaktiv və layihələr üzərində iş kimi həyata keçiriləcək. Ən böyük hədəfimiz odur ki, ölkədə innovasiya ekosisteminin dayanıqlığını biz bu kimi layihələrlə və nəticə yönlü layihələrlə biz təmin edə bilək. Sonra Təhsil Nazirliyi və Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi arasında qarşılıqlı əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Memorandum əsasən hər iki qurum ölkəmizin innovasiya ekosisteminin dayanıqlığının təmin olunması, universitetlərdə innovasiya işinin birgə təşkili, Təhsil Nazirliyi tərəfindən həyata keçirilən dövlət xidmətlərinin asan xidmət mərkəzlərində təşkili və xidmətlərin rəqəmsallaşdırılması istiqamətində birgə tədbirlərin görülməsi barədə razılığa gəliblər. Tədbirdə səmərəli fəaliyyəti ilə fərqlənən və mentorluq proqramını uğurla başa çatdıran müəllimlərə əməkdaşları sertifikatlar təqdim oldu. Bir ildən çoxdur ki, artıq təlimlər almışdıq müxtəlif mövzularda və bu təlimlərin yekununda artıq bugünkü təqdimat mərasimindən özünüz gördüyünüz kimi sertifikata layiq görüldük və inşallah layihə bundan bitmir. Bundan sonra da artıq biz mentor olaraq iştirak eləyəcəyik. Proyekt çərçivəsində kifayət qədər maraqlı tədbirlər oldu. Əsasən də sadəcə investisiya istiqamətində öz startapı necə formalaşdırasınız, bu istiqamətdə işlər görüldü. Çox maraqlı bir proqram idi. Tədbir zamanı həmçinin Gələcək üçün bacarıqlar layihəsinə yeni qoşulan universitetlərlə anlaşma memorandumu imzalandı.